Avqustun 10-da paytaxtın Nəsimi rayonunun Vaqif prospekti boyunca Xanşuşinski və Süleyman Rüstəm küçələrini əhatə etdiyi ərazidə yerləşən 4000 kvadrat metr sahəsi olan park əsaslı təmirdən sonra sakinlərin istifadəsinə verilib. Nəsimi rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəisi Nizami Mayılov bildirdi ki, hazırlanmış layihəyə uyğun olaraq parkda sakinlərin istirahəti, uşaqların və gənclərin asudə vaxtlarını səmərəli keçirmələri üçün tam şərait yaradılıb. Bildiyiniz kimi Nəsim rayon ərazisində Vaqif prospekti boyunca yerləşən uzun illər istismar müddətini başa vurmuş park mövcud idi. Nəsim rayon sakinlərinin Nəsim rayon icra hakimiyyətinə çox sayılı müraciətləri nəzərə alınaraq rayon rəhbərliyi tərəfindən söz gedən parkda əsas təmir işlərinə başlanmışdır. Tətbiq olunan layihədə deməli nəzərdə tutulan bütün idman qurğuları, idman fitness alətləri, işıqlandırılması, tamir daşlarının düzülməsi, yaşıllıqların müasir formaya gətirilməsi, uşaq oyun elementlərinin quraşdırılması tam başa çatdırılmışdır. Hal-hazırda parkda 12 idman fitness aləti quraşdırılmışdır. Müxtəlif funksiyalı turniklər quraşdırılmışdır. Rezin döşəməli uşaq oyun elementləri quraşdırılmışdır. Şahmat döşəməsi quraşdırılıb. Hal-hazırda Nəsim rayon sakinləri parkın açılışını böyük sevinclə qarşılayır və bununla da bağlı biz Nəsim rayon rəhbərliyinə öz təşəkkürümüzü bildiririk ki, sakinlərimizə belə bir şərait yaratmışdılar. Parkda dincələn Nəsimi rayon sakinləri də yaşadıkları ərazidə bu cür müasir parkın istifadəyə verildiyi üçün ölkə başçısı Cənab İlham Əliyevə Nəsimi rayon icra hakimiyyətinə öz minnətdarlıqlarını bildirdilər. Bugünkü bu tədbirin keçirilməsi bir sakin olaraq bizim hamımızı sevindirir. Çox gözəl işlər görülmüşdür. Abadlaşma deməli getdiyinə görə hamı sevinir. Amma ola bilər ki, kimsə bunu bir kiçik bir iş hesab eləsin, bir damla hesab eləsin ümumi görülən işlərin fonunda. Amma onu bilmək lazımdır ki, bu günləri Qarabağ və Şərqi Zəngəzur kimi böyük qlobal işlərimizin olan bir vaxtında bugünkü gündə vaxt tapıb, imkan tapıb sakinlərimizin və əhalinin deməli istirahəti üçün və eyni zamanda abadlaşdırma üçün belə yerlərə də vaxt ayrı və imkan ayırmaqları dövlətimizin xalqımıza olan qayğısının bariz nümunəsi hesab etmək olar. Eyni zamanda da yenə həm də mən deyirəm ki, bu gözəllikləri yaradan əllərə, onu təşkil edənlərə və dövlətimizə təşəkkür edirik. Sağ olsunlar ki, belə gözəl işlər görür. Azərbaycanımız abadlaşır, gözəlləşir və ona görə də mən Azərbaycanımıza rifah və Qarabağımıza dirsəliş arzulayıram. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Çox sağ ol ki, dövlət başçısına bu qədər gözəl şərait yaradıb. Uşaqları əyləncə düzəldiblər. Yenə də minnətdaram ki, uşaqlar üçün əyləncə düzəldiblər. Necə gözəl oynayırlar. Çox sağ ol. Çox gözəldir. Gənclərimiz gəlir, idman eləyir, az yaşlılar əylənir, böyüklərimiz istirahat eləyir. Yəni belə bir şərait yaratdığı üçün icra hakimiyyətinə və dövlətimizə təşəkkür edirik. Mən öz adımdan dövlətimizə və icra hakimiyyətinə bizə belə gözəl bir şərait yaratdığı üçün təşəkkürlərimi bildirirəm. Biz gənclər gəlib burada dincəlirik. Buna görə də Cənab Prezidentimiz İlham Əliyevə təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Xatırladaq ki, Nəsimi rayon icra hakimiyyəti tərəfindən verilən məlumata görə Nəsimi rayon ərazisində məhəllə və binaların, küçə və parkların abadlaşdırılması, yaşıllıqların salınması, yolların və səkilərin əsaslı təmir edilməsi istiqamətində işlər davam etdirilir. Günel Eyyubova, Nurlan Məlikzadə, İki Sahil TV.